Baş Narkotiklərlə Mübarizə İdarəsi tərəfindən narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi, qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilərək satışını təşkil edilməsi ilə məşğul olan şəxslərə qarşı əməliyyatlar keçirilib. Narko şəbəkəyə daxil olan 23 nəfər saxlanılıb, onlardan 34 kilogramdan artıq narkotik vasitə aşkar edilib. Saxlanılan şəxslərin əksəriyyəti xarici ölkədə yaşayan narko tacirlərə kuryerlik edən şəxslərdir. Xarici ölkələrdə yaşayan və Azərbaycana qaçaqmalçılıq yolu ilə narkotik maddələr göndərən narko tacirlər ölkə ərazisində əlaqələr yaradaraq vətəndaşları müxtəlif yollarla narko kuryerliyə cəlb edirlər. Bu şəxslərin hər biri izlərini itirmək məqsədi ilə əsasən taksi və kuryerlik fəaliyyətləri göstərdiklərinə dair yanlış görüntü yaradaraq paytaxt ərazisində narkotiklərin satışını təşkil edirlər. Onların cinayətləri ətraflarında həyata keçirilən əməliyyat texniki tədbirlərlə və əldə olunan təkzib edilməz faktlarla tam sübuta yetirilib. Belə əməliyyatlardan biri Yasamal rayonunda həyata keçirilib. Polis əməkdaşları mopedlə kuryerlik edən şəxsin iznə düşüblər. Əməliyyat lentə də alınıb. İzləmə əbəs yerə olmayıb. Məlum olub ki, mopedi idarə edən kuryer olmağına kuryer olub, amma ki daşıdığı yük narkotik maddə olub. Kuryer narko sifarişi təhvil verən kimi onun və müştərinin saxlanılma əməliyyatı həyata keçirilib. Əməliyyat zamanı Samir Aslanov və Xəqani Qurbanov tutulub. Bu şəxslərin üzərindən ümumilikdə 10 gram heroin aşkar olunub. Əməliyyat tədbirlərinin davamı olaraq Samir Aslanovun idarə etdiyi mopedin saxlanc yerindən 2 kilogram, Xəqani Qurbanovun evindən isə 2 kilogram heroin və 1 kilograma yaxın psixotrop maddə metamfetamin aşkar edilib. Baş İdarənin Qərb bölgəsində regional şöbəsinin əməkdaşları həyata keçirdikləri əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən daha 5 nəfər Seymur Cabbarzadə, Nəriman Nərimanov, Rauf Rüstəmov, İlqar Babayev və Fariz Allahverdiyev saxlayıblar. Ağdaş rayon sakinləri Seymur Cabbarzadə və Nəriman Nərimanovdan ümumilikdə 16 kilogram marixana, digər şəxslərdən isə heroin aşkar olunaraq götürülüb. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Saxlanılan şəxslər məhkəmə tərəfindən tutularaq barələrində həbs qəti imkan tədbiri seçilib.